yeni yuvalar. Bir zamanlar yamyaşıl bir meşə var idi. Bu meşədə böyük ağaclar var idi. Ağacların budaqlarında isə növbə-növ quş yuvaları var idi. Bu meşə quş civildisi ilə dolu idi. Günlərdən bir gün bu meşədə böyük bir fırtına qopdu. Ağaclar sirkələndi, bəzi budaqlar qırıldı. Bəzi yuvalar da küləyin təsirindən dağılıb yerə düşdü. Böyük fırtına hər kəsi qorxutdu açığı. Yuvası yerə düşənlər isə daha çox üzüldü. Xüsusilə kiçik quşlar yuvalarının dağılmasına, oyuncaqlarını itməsinə çox-çox üzüldülər. Hər kəs kədərli halda gözləyərkən, ətrafdakı meşələrdən çoxlu bayquş, köstəbək, kenguru, meymun yardıma gəldi. Bayquş bütün balaca quşları bir yerə topladı, eynəyini taxıb onlara dedi ki, "Gözəl bala quşlarım, bilirəm ki çox kədərlisiniz, amma heç narahat olmayın. Baxın, bütün yardımsevər heyvanlar buradadır. Biz sizlərə daha gözəl, daha möhkəm yuvalar düzəldəcəyik." Həmin vaxt kenguru kisəsindəki oyuncaqları çıxardıb balaca quşlara payladı. Quşlar çox sevindilər. Meymunlar isə quşlarla gülməli oyunlar oynadılar və quşlar gülməkdən uğundular. Bayquş sözünə davam etdi. "Biz yeni, möhkəm yuvaları düzəldənə qədər istəyənlər leyləklər ilə başqa meşələrə gedə bilərlər. Ya da köstəbəyin verdiyi kiçik quş evlərində qala bilərsiniz. Bəzi quşlar leyləklərlə başqa meşələrə getdilər, bəziləri də kiçik quş evlərində yaşadılar. Meymunlarla gülüb, kengurunun verdiyi oyuncaqlarla oynadılar. Aradan biraz zaman keçdi. Bu meşədə xeyirxah heyvanların səyi ilə çoxlu yeni yuvalar tikildi. Yuvalar tikildikdən sonra bayquş bütün kiçik quşlara məktub göndərdi. "Gözəl quşlarım, yeni yuvalarınız hazırdır." Quşların hamısı sevincindən cəh-cəh vurdular. Onlar yeni evlərinə uçdular. Bu yuvalarda özlərinə yeni otaqlar düzəltdilər. Oyuncaqlarını siyirməyə qoydular. Yeni evlərində sevdikləri ilə xoşbəxt bir şəkildə yaşamağa davam etdilər. Onlara kömək edən heyvanları isə həmişə xatırladılar.